Prezident İlham Əliyev əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncam imzalayıb. Yeni Sabah nöqtəsi xəbər verir ki, sərəncamı əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tapşırılıb ki, 2021-ci il 1 yanvar tarixinə 2020-ci il üzrə Dövlət Statistika Komitəsinin müəyyən etdiyi orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2021-ci il 1 yanvar tarixinə dək təyin edilmiş bütün növ əmək pensiyalarının sığorta hissəsinin istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi uçot sistemində fərdi hesabatların sığorta hissəsində 2021-ci il 1 yanvar tarixinə dək qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirilsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə Kəlbəcər rayonu noyabr ayının 25-də işğaldan azad edildikdən sonra rayon polis şöbəsinin əməkdaşları daimi diskalasiya yerlərinə qayıdıblar. Redaktor Nüqtaz xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, dağların qoynunda qərar tutan bu rayonda polis əməkdaşları Daxili İşlər Nazirliyi daxili qoşunlarının hərbi qulluqçuları ilə birgə xidmət aparırlar. Rayonda yerləşdirilmiş şəxsi heyət təhlükəsizlik qaydalarına riayət olunmasına nəzarət edir. Əraziyə yalnız xüsusi icazəsi olan şəxslərin buraxılmasını təmin edirlər. Daxili İşlər Nazirliyi rəhbərliyinin göstərişinə əsasən polis əməkdaşlarının xidmət şəraitinin yaxşılaşdırılması istiqamətində müəyyən işlər görülür. Rayon polis şöbəsinin yerləşdiyi inzibati bina əsaslı təmir edilib, səmərəli xidmət üçün zəruri şərait yaradılıb. Növbətçi hissədə və xidməti otaqlarda telekommunikasiya avadanlıqları quraşdırılıb. Bundan başqa ərazinin çətin relyefi nəzərə alınaraq, post patrol xidməti əməkdaşları avtopatrol hərəkəti üçün yüksəklik şəraitində daha yaxşı manevr imkanlarına malik pikap tipli avtomobillə təmin edilib. Polis şöbəsinin ərazi üzrə 4 sahə məntəqəsi yaradılaraq, üzərlərinə informasiya lövhələri quraşdırılıb. Rayonun girişində və ərazisində qurulan stasionar postlarda polis əməkdaşlarının rahat və təhlükəsiz xidmət aparması üçün dəmir konstruksiyalar postlarda quraşdırılıb. Bəzi televiziya proqramlarında Boğaziçi Universitetinin rektoru Melih Bulun'un istifa verməsini tələb edirlər. Əgər ürəklidirlərsə, prezidentin də istifasını tələb edin. Konkret nöqtəsi xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Boğaziçi Universiteti ilə bağlı yaşanan son olaylar barədə çıxışında deyib. Boğaziçində baş verən olayları oradakı tələbələrin instinkti kimi dəyərləndirməyimiz mümkün deyil. Tələbələrlə yaxından uzaqdan əlaqəsi yoxdur, deyə dövlət başçısı bildirib. Qeyd edək ki, sözü gedən universitetdə bir neçə tələbənin iştirakı ilə yeni rektorun təyinatına etiraz olaraq aksiya başladılıb. Bir müddət sonra etiraz aksiyası genişlənib və İstanbulun müəyyən rayonlarında da aksiyaya dəstək verilib. Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistanlı həmkarı Ara Arvazyan arasında telefon danışığı olub. Redaktor Nöqtəz xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti bildirib. Xarici İşlər Nazirliyi rəhbəri Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli müqavilələrinin icrasını, habilə 30 yanvar 2021-ci ildə Moskvada 3 ölkənin hökumət başçısının müavinlərinin həmsədirliyi ilə keçirilmiş İşçi qrupunun iclasının nəticələrini müzakirə ediblər. Türkiyə-Rusiya birgə monitoring mərkəzində müşahidələr aparılır. Axar Nöqtəz xəbər verir ki, bunu Türkiyə Silahlı Qüvvələrinin polkovniki Əli Karakaş Ağdam rayonu ərazisində yerləşən Qarabağda atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzinin fəaliyyətindən danışarkən deyib. Onun sözlərinə görə əsas vəzifələri bölgədə silahlı qarşıdurmaya son vermək, atəşkəsə nəzarət etməkdir. Mərkəzdə atəşkəsin pozulub-pozulmaması ilə bağlı məlumat toplanılır, doğru olub-olmaması müəyyənləşdirilir. Pilotsuz uçuş aparatları və digər mənbələrdən alınan məlumatlar qeydiyyata alınır. Bundan sonra araşdırılır və atəşkəsin pozulmasının qarşısının alınması istiqamətində tədbirlər görülür. Rusiya ordusunun polkovniki Mikhail Zavalkin isə həftənin 7 günü 24 saat pilotsuz uçuş aparatları ilə müşahidə aparıldığını vurğulayıb. Bugünədək hər hansı pozuntu təsbit edilməmişdir.
Azərbaycan Milli Elmlər Akademiyasının Prezidenti Ramiz Mehdiyev Yüksək Texnologiyalar Parkının rəhbərini yenidən dəyişib. Axar.net.az-a istinadla xəbər verir ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti seçildikdən sonra Yüksək Texnologiyalar Parkının baş direktoru vəzifəsinə 4 dəfə təyinat olub. Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti əvvəlcə bu vəzifəyə keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun qardaşı Elton Məmmədovu təyin edib. Ona qədər bu vəzifəni Samir Məmmədov daşıyıb. Qısa müddətdən sonra Elton Məmmədovu keçmiş rabitə naziri Əli Abbasov əvəzləyib. O da bu vəzifədə uzun müddət qala bilməyib. Bir neçə aydan sonra Əli Abbasovun yerinə əməkdar mühəndis Vasif Abbasov təyinat alıb. Bugün isə Vasif Abbasov texnika elmləri doktoru professor Əbülfəz Babayevla əvəzlənib. Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilməmişdən əvvəl də Yüksək Texnologiyalar Parkının rəhbərliyi vaxtaşırı dəyişib. Prezident İlham Əliyevin 8 noyabr 2016-cı il tarixli sərəncamı ilə yaradılan parkın ilk rəhbəri Aqrar Elmləri üzrə fəlsəfə doktoru Vüqar Babayev olub. 2018-ci ilin avqustunda Vüqar Babayev tutduğu vəzifədən azad edilib. Yüksək Texnologiyalar Parkının ümumi məsələlər üzrə direktor müavini Elxan Bayramov Texnoparkın direktoru vəzifələrini müvəqqəti icra edən təyin olunub. Bir ay sonra yenidən dəyişiklik olub və Nazim Şükürov qurumun rəhbərliyini gətirilib. 2019-cu ilin avqustunda Nazim Şükürov da bu vəzifədən gedib. Onun yerinə Samir Məmmədov təyinat alıb. Qarabağda Rusiyanın sülh məramlı qüvvələrinin məsuliyyət zonasında fəaliyyət göstərən separatçıların liderlərindən olan Vitali Balasanyanın Artsax müdafiə ordusunun gücləndirilməsini, sərhədlərin daha güclü təhlükəsizlik qüvvələri tərəfindən qorunması üçün işlər görəcəkləri vurğulaması populizmidir və bundan sonra onların güclənməsi qeyri-mümkündür. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə bildirib. Politoloq erməni silahlarının Xankəndi və digər ərazilərdə qaldığını nəzərə alaraq, yaxın perspektivdə azərbaycanlıların həmin yerlərə köçürülməsinin mümkün olmadığını qeyd edib. Azərbaycanlıların Xankəndi və digər ərazilərə köçürülməsi ilə bağlı məsələlərin həllinə gəldikdə isə bu yaxın perspektivdə mümkün deyil. Çünki erməni silahlı qüvvələri bu ərazilərdə qalmaqdadır. Onların burada qalması təhlükəsiz riskidir. Ümumiyyətlə bundan sonra ermənilərin Qarabağda əvvəlki illərdə olduğu kimi rahat yaşaması, separatçıların güclənməsi mümkün deyil. Bundan əlavə Rusiya tərəfi burada erməni silahlı birləşmələrini qorumaqla vəziyyəti mürəkkəbləşdirir. Ermənistan silahlı qüvvələri bundan sonra Qarabağda öz silahlı qüvvələrini yerləşdirməyəcək. Bu, digər ölkənin ərazisində qanunsuz hərbi müdaxilədir. Əgər Ermənistan öz hərbçilərini bu ərazilərə göndərərsə, Rusiya sülh məramlı qüvvələri bunun qarşısını almasa, Azərbaycan silahlı qüvvələri Qarabağda hərəkətə keçməlidir. Vitali Balasanyan, Aray Karatunyan, Ermənistandan Robert Koçaryanın hakimiyyətə gəlməsi ilə vəziyyətin düzələcəyini gözləyirlər. Hesab edirlər ki, Ermənistan rəhbərliyi və paralel Rusiya onları yenidən silahlandırıb müharibənin başlamasına gedəcəklər. Ötən illərin ssenarisinin yenidən baş verməsi üçün Robert Koçaryanın hakimiyyəti üçün maksimum çalışırlar. Türkiyənin Qarabağda olması Rusiyanın gələcək təxribatlarının qarşısını alır. Azərbaycanın Şuşada hərbi qüvvələri separatçıların başı üzərində dokumu qırıncı olmalıdır deyə Məhəmməd Əsədullahzadə şərhini yekunlaşdırıb. Rusiya İran vasitəsilə Ermənistana silah daşımasına davam edə bilər. 10 noyabr bəyanatının 4-cü maddəsinə uyğun olaraq Ermənistan silahlı qüvvələri Qarabağdan çıxarılmalıdır. Elə isə silahlar kimə aparılır? Rus hərbçiləri yeni savaşın başlanması üçün hər an qığılcım törədə bilərlər. İranın Ənzəli dəniz limanından çoxlu sayda KAMAZ markalı Rus hərbi maşınının Ermənistana göndərilməsi barədə xəbərlər yayılıb. Qaynağın bildirdiyinə görə bundan başqa İranın Novşəhər dəniz limanında yüzlərlə Rus hərbi maşını Nurduz gömrük keçid məntəqəsindən Ermənistana göndərilmək üçün hazırlanıb. Hərbi yük maşınlarında silah sursatın olduğu düşünülür. Qeyd etmək lazımdır ki, Qarabağda gedən vətən müharibəsi zamanı İran dayanmadan Ermənistana hərbi lojistik dəstək verirdi. Buna etiraz olaraq Güney Azərbaycanın əksər şəhərlərində dəfələrlə etiraz aksiyaları keçirilib. Həmin aksiyalar zamanı Tehran hökumətinin təhlükəsizlik qüvvələri 100-dən çox Güney Azərbaycanlını vəhşicəsinə döyərək həbs edib. Ermənistanın məğlubiyyətə uğramasından sonra bir çox İran rəsmisi açıq şəkildə Ermənistana daha geniş dəstək vermək təklifi ilə çıxış ediblər. Sual yaranır, doğrudanmı daşınan hərbi yüklərdir? Əgər belədirsə deməli, növbəti müharibə hər an başlana bilər.
Redaktor Nöqtaz xəbər verir ki, politolog Sədrəddin Soltan Ermənistana göndərilən hədiyə ilə bağlı Şərq Nöqtaz'a danışarkən həmin yüklərin hərbi təyinatlı olduğunu istisna etmədi. 44 günlük döyüşlərdən əvvəl silahlar məhz Ənzəli limanı vasitəsilə daşınırdı. Bu fakt yenə də silahların daşınması ehtimalını gücləndirir. İkinci bir tərəfdən isə yanvarın ortalarında İranın hərbi heyəti İrəvanda olub. Bunu Ermənistanın Müdafiə Nazirliyi də təsdiqləyib. Deməli, İran və Ermənistan arasında hərbi əməkdaşlıq var. Lakin rəsmi Tehranın belə şübhəli davranışları əslində onun özünə ziyandır. Əgər İran Azərbaycanın iradlarına rəğmən düşmən tərəfə silah daşınmasında rol oynayırsa, deməli, bizimlə əməkdaşlıqdan, o cümlədə Qarabağdakı yenidən qurma işlərində iştirakından söhbət gedə bilməz. Sədrəddin Soltanın fikrincə silahlar birbaşa Ermənistana daşınır. Rusiya İran vasitəsilə Ermənistana silah daşımasına davam edə bilər. Çünki Ermənistanın hərbi texnikasının böyük hissəsi yararsız hala salınıb. İndi yeni texnikaya ehtiyac var, ancaq silahların Qarabağa aparılmasına inanmıram. Birinci ona görə ki, regionda onsuz da Rus hərbçiləri və müasir texnika var, yəni əlavə silaha ehtiyac qalmayıb. Həmçinin 10 noyabr bəyanatının 4-cü maddəsinə uyğun olaraq Ermənistan silahlı qüvvələri Qarabağdan çıxarılmalıdır. Elə isə silahlar kimə aparılır? Onu da qeyd edim ki, separatçı rejimin hərbi dəstə saxlamaq hüququ yoxdur. Politolog həmçinin yeni savaş başlaya biləcəyini bildirdi. Məsələ tam həllini tapmayıb. Qarabağda Rus ordusu var. Bu isə o deməkdir ki, Rus hərbçiləri yeni savaşın başlanması üçün hər an qığılcım törədə bilərlər. Yəni, ayıq sayıq olmalıyıq. İkinci bir tərəfdən, görünməyən güclər Rusiya və Türkiyəni regionda qarşı-qarşıya gətirmək istəyirlər. Lakin Kremlin bu aventura gedəcəyi ağlabatan deyil. Çünki müasir Rusiya nə SSR-i, nə də Osmanlı ilə müharibə aparmış Çar Rusiyasıdır. İndiki Rusiya çox zəifləyib, eyni zamanda müharibə Türkiyəyə də maraqlı deyil. Rəsmi Ankaranın münasibətləri daha çox diplomatik yolla həll etmək üstünlüyü verdiyini nəzərə almalıyıq. Türkiyəni istəməyənlər Rusiyanı istəməyənlərə nisbətən daha çoxdur. Bu da hansısa savaşı qardaş dövlət üçün arzu olunmaz edən növbəti məqamdır. Yəni regional müharibənin başlanğıcına inanmıram.